Vətənimizin azadlığı, bütövlüyü uğrunda canlarını fəda edən şəhid oğullarımızı xalqımız bir an belə unutmur. Belə igid vətən oğullarından biri də xüsusi təyinatlı kəşfiyyatçı Gizir Xalid Qasımovdu. Şəhidin xatirəsi etiramla yad olunub. 1996-cı il iyulun 12-sində Moranlı kəndində dünyaya göz açıb Xalid Qasimov zəhmətlə böyümüşdür. Ağlı kəsəndən torpağın hər qarışının dəyərini, müqəddəsliyini dərk etdirmişdi valideynləri ona. Atası Rafiq çi deyir ki, Xalid həqiqi hərbi xidmətdən sonra artıq sərhədçi olacağına qərar vermişdir. 2017-ci ildə Gizirli kurslarından müvəqqətiyyətlə keçərək Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarında xidmətə başlayıb. Vətən müharibəsi başlayanda sərhəd qoşunlarının xüsusi təyinatlı kəşfiyatsız snayperi kimi könüllü olaraq döyüşlərə qatılır. Müharibənin ilk günlərindən Füzuli istiqamətindən düşmən cəbhəsini gözlənilməz hədəflərdən darmadağın edən cəngəvər oğullardan olub Gizir Qasımov. Şəhadətinin 2-ci ildönümündə iştirak edən sərhəd qoşunlarının əsgər Gizir və yüksək rütbəli zabitlər də qorxmazlığı və hünəri ilə şərəfli döyüş yolu keçən Xalidən rəşadətindən ürək dolu çıxışı danışıb. Mən dövlətdən razıyəm. Gördüyünüz kimi, general kimi gəldi, oğlumun xəftin ziyarət elədi. Dövlətdən razıyəm. Sağ olsun. Döş yoldaşlar da gəldi, iş yoldaşlar da gəlmişdi. Sonuncu dəfə oktyabrın 11-ində axınız danışmışuq, onun da ad gününü təbrik edilib. Artıq 2 il tamam belədik oğul bu gün. Mən onun öz şanı ilə, şöhrəti ilə fəxr edirəm. O çox qeyrətli bal idi. Vətən yolunda da şəhid oldu. Fəxr eləyirəm, qürur duyuram. Ondan mənə ya digər xatirə iki qız övladı qaldı. Canından çox sevdiği vətəni uğrunda şəhadətə ocalan Xalidlə bu gün həyat yoldaşı sözünün əsl mənasında fəxrət hiss keçirir. Deyir ki, döyüşə girməzdən əvvəl iki qız övladını və məni Allah'a əmanət edib tapşırdı ki, döyüşlərdə olduğumu ana-atan bilməsin. Mən Xalidsiz uşağı 1-ci sinifə bu il qadam qoydu, yola saldım. Büzü sevindim, büzü amma kədərli oldu ki, atasının da arzuları var idi, amma yenə də özümü təəmlədim. Mənim onun adına görə o bir şəhəd balasıdır. Onu mənimlə yola saldım. İnşallah da mən onun adı ilə yaşayaram. Onları da atalarının adı adına yaşadaram, böyüdərəm. Ataları da baxar, sevinər. Onun mənə yadigar iki övladı var. Fəridə və Səidə. Öz yolunda iller ötte, neler gördü ölçemiz. Parçalandı ölmez zaten, ağrı düştük biz. İndi bizim bütün dünya, var yenilmez ordumuz, var yenilmez ordumuz. Dörne vaktan deldir, öz elinden ağrılan, taleyinden odlanan Torpaq səsi, torpaq səsi. Şəhid Xalid Qasımov oktyobrun 14-də doğulduğu kənd qəbristanlığında dəfn olunub. Ölümündən sonra ali başkomandanın sərəncamları ilə vətən uğrunda döyüşdə fərqlənməyə görə Cəbrayılın azad olunmasına görə medallarla təltif olunub. Əyyub Türkay, Samir Qurbanov, Zahid Aydın oğlu, Səllabat